Hər kəs salam dostlar. Yeni bir saytla qarşınızdayım. Ödəmə edən bir saytdır. Yatırım və ya yatırımsız ödəniş ala bilərsiniz buradan. Yatırım tavsiyəsi deyil. Mən yatırım eləməmişəm. Burada 16 saat vaxtımız var. 24 saatdan bir heç nə eləmirik. Bu vaxt qurtardıqca bizə pulumuzu balansımıza göndərir. Yuxarıda da balansımız var. Buradan referral bölməsi var. Referallarınızı çağırıb qazana bilərsiniz. Dəvət edib dostlarınızı. Və burada bizim vaxtımız var. Mən 2 gündür girmişəm sayta. Bu 2 gün vaxt dolduqca mən çıxarış eləyə bilməyəcəm buradan. Gərək yatırım edəm. Bu vaxt ərzində çıxarışlarım olur. Burada da çıxarış tarixçəsi var. 2 senti də bu gün veribdi. Bunu çıxartmağa yoxlayacaq. Deməli dostlar, gəlirik. Buradan yuxarıdan ittira bölməsi var. Saytda da heç nə etmək lazım deyil dostlar. Sadəcə hər gün girin pulunuzu çəkin buradan. Burada bir dənə adres yapışdıraq. Hə dostlar, adresi kopyalamağa gəldik. Buradan balansımı göstərim. 0.02 sent dünən çəkdiyimdir. Təbii ki. İndi buradan bir dənə seçirik BNB adresini. BEP20 ilə kopyaladıq adresimizi. Adresimizi buraya yapışdırdıq dostlar. Pul çəkirəm. Ödənişimizi verdi dostlar. Budur, balansımız sıfıra düşdü. Məsələn, bu yaşıl düymədən buy tip deyərək yatırım da eləyə bilərsiniz, amma çox az verir. Adından da göründüyü kimi Daily plus 4. Yəni ki 1 dollar yatırsaz sizə hər gün 4 sent verəcək. 100 dollar yatırsa sizə hər gün 4 dollar verəcək. Belə bir saytdır. Buradan yoxlayalım. 1 dollara burada hər gün 4 sent. Bir ay ərzində 1.20 sent. Yəni 20 sent xeyirə qalırıq. 60 gündə yazılıbdır deyəsən. 1.65 səhv eləmirəmsə. Ya da başqa bir şeydir. İndi yatırım etməyəcəm. Hə, elə pulumuz da gəlibdir. Gəlin hesabımıza keçək. Anında ödəməni eləyir dostlar. Nə 24 saat sizi gözlətmir, nə bir şey. Səhifəmizi də yeniləyək. 0.4 oldu. Burada dostlar ödənişimiz gəldi. Vaxtı da buradan görə bilərsiniz. 05.31-ci 16.51-də 2 dəqiqədir o dostlar ödənişin üstündən ki vaxt keçir.